Amerikalı skripkaçı Lindsay Stirling Leonard Cohen'in məşhur Hallelujah mahnısını ifa edib. ...29 yaşlı Lindsay'nin videosu qısa müddət ərzində sosial şəbəkələrin fenomeninə çevrilib. Möhtəşəm ifa 6 milyona yaxın baxış sayı qazanıb. Gitarada ifa, həm də rəqs edən Lindsay ilk dəfə 2010-cu ildə Amerikanın istedad yarışmasında məşhurlaşıb. Hazırda gənc Amerikalı öz ifaları ilə dünyada tanınır və onun videoları milyonlarla insan tərəfindən bəyənilir.